Salam müəllimlər. Müəllimin etik davranış qaydaları sənədi barədə danışacağıq bu gün. Deməli etik davranış prinsipləri və onlara uyğun tələblər haqqında danışacağıq. Bilirsiniz ki, MEQ-in yeni formatında çərçivəyə daxil edilmişdir. Onsuz da əvvəllər biz bu barədə danışırdıq. İndi bir daha həmin qaydalar və prinsiplər hansılardır, onlara baxırıq. Deməli, müəllimin etik davranış prinsipləri də onlara uyğun tələblərdə. Əsasən 8 dənə tələb haqqında danışacağıq və prinsip haqqında. 8 prinsipdən birincisi qanunun ailəliyi prinsipidir. Yəni müəllim vəzifə funksiyalarını icrası zamanı Azərbaycan da olan qanunlara tabedir. Yəni kansion olsun, istəy digər qanunlar olsun istəyir, nizamnamə olsun istəyir. Ə, təhsil haqqında qanun olsun, məsələn, hüquq və vəzifələri baxımından aydır məsəl ki, qanunun ondan tələb etdiyi ə, davranışları etməyə məcburdur. Bu mənada əlavə olaraq beynəlxalq müqavilələrin tələblərinə insan hüquqlarını demokratik prinsiplərdə əməl etməlidir. Gəldik ikinci prinsipimizə. İkinci prinsipimiz vicdanlıq prinsipidir. Yəni müəllim bütün fəaliyyətini vicdanla, keyfiyyətlə, səmərəli yerinə yetirməyə borcludur. Aydın məsələdir ki, digər insanlara müəllim şəxsi nümunə olmalıdır. Yəni o ki, deyirlər, xalq müəllimi, yəni xalq müəllimi adını almaqdan ötrü vicdanla çalışmalıdır ki, işin E, deməli təmiz görməlidir. Bu mənada işlənmişdir. İlkinci prinsipimiz budur. Üçüncü prinsipimiz peşəkarlıq fərdi məsələdir. Aidı məsələ ki, müəllim öz fəaliyyətini peşəkar səviyyədə yerinə yetirməlidir. Yəni həm e, öz ixtisasını peşəkar bilməlidir, həm də ki, pedaqoji fəaliyyətdə peşəkar olmalıdır. Yəni peşəkar müəllim e, düzdür, birbaşa müəllim peşəkar müəllim ola bilməz. Yəni o bir müddət çalışmalıdır ki, e, həmin peşəkarlıq onda formalaşsın. Ki bilirsiniz, həm Müəllim işləyəndə ilk illər necə müəllim olunur, bu barədə məlumatı var azdan çoxdan. Yəni burada həyecan var, onu idarə etmə var, sinfi idarə etmə formaları var, kollektivdə davranma formaları var. Bütün hallarda sənədlərlə işləmək qaydasından tutmuş, hər bir şeyə qədər peşəkarlıq lazımdır və fərdi məsuliyyətdə müəllim əgər özü fərdi məsuliyyət etməsə, onun digər fərdlərdən məsuliyyət gözləməyinin mənası olmaz. Yəni o deməli şəxsi nümunəsi ilə təhsil alanlar, valideynlər cəmiyyətdə təhsil sistemlərinə, təhsil müəssisələrinə, təhsil işçilərinə inamı artırmalıdır ki, həm müəllimə inanmalıdır ki, bəli, biz övladlarımızı peşəkar müəllimlərə tapşırmışıq. 4-cü prinsip loyallıq prinsipidir. Müəllim onun peşəvəsləsinə aid olmayan işlərdə <laughs> belə deyə də burnunu soxmamalıdır kimi işlənir bu. Yəni, eee, qanunsuz fəaliyyət istisinə olmaqla, yəni ola bilər ki, həqiqətən rəhbərlik olsun, təhsil müəssisəsində olsun, dövlət orqanlarında olsun, qanunsuz fəaliyyət varsa, ona tənqidi yanaşa bilər, aydın məsələdir. E, amma əgər bu fəaliyyət barədə yəni sübutu yoxdursa, yada ki belə bir fəaliyyət yoxdursa, onun barədə danışmaması yaxşıdır. Yəni İsmail ailədən qaçmalı idi ki, mənim məktəbim pisdir, mənim məktəbimdə rüşvət var, mənim məktəbimdə lektiv yaxşı deyil, kimi sözlər və ya buna uyğun ifadələr istifadə etmək ictimai qiymət verməsinə çəkinməlidir. Yəni müəllim adına ifrazına, habelə təhsil müəssisəsinin işçizan müəssisəsinə xələl gətirə biləcəyi hərəkətlərə yol verməməlidir. Yenə də qeyd eləyirik, qanunsuz fəaliyyət istisna olunmaqla, yəni orada müəllim artıq fikrini deyə bilər. 5-ci Prinsipimiz mədəni davranış prinsibidir. Aydır, məsələn, ki, müəllim mədəni davranmalıdır. Tələsələrə rəhbərlik etməli, nəzakətli, xeyirxat, diqqətli, təmkinli. Müəllim səbir daşıdı. Ona görə də deyilən bütün şeylərə qarşı mədəni fikrini bildirə bilməlidir və iradlara, tənqidi fikirlərə açıq olmalıdır. Yəni açıq düşüncə tərzli olmalıdır, onları qiymətləndirməlidir, düzgün nəticə çıxarmalıdır. Müəllim səmimi, çalışkan, intizamlı, təşəbbüskər olmalıdır. Geyiminə, xarici görünüşünə fikir verməli, hər zaman səliqəli olmalıdır. Yəni baxan kimi bilməlidir ki, bu təhsil işçisidir və mədəni davranışlıdır. Düzdür, biz ə, tam da belə demirik ki, geyiminə görə müəllimə dəyər verilir. Bu mənada işlənmir. O, amma geyim müəyyən bir geyim çərçivəsi var da, ən azından müəllimin müəyyən müəllim bir geyim çərçivəsi var ki, ondan kənara çıxmağa məqsədə uyğun deyil. 2.1.6. 6-cı prinsipimiz qərəzsizlik prinsipi. Müəllim peşəvəliyətini yerinə yetirərkən qərəzsiz olmalıdır. Yəni uşağa qarşı qərəz edə bilməz müəllim. Uşaq mənə qarşı bu cür davrandı, mən də davranım mümkün deyil. Bu, yəni müəllimliyə yaraşmayan hərəkətdir. Irqi, nə etnik mənsubiyyətinə, dilinə cinsinə, sosial mənşəyinə, dinə, münasibətinə, əqidəsinə nə isə, nə xüsiyyətinə görə olur olsun təhsil alanlara və təhsil prosesinin digər istirislərlə fərq qoymamaldır. Həç müəllimlərə də e, bu barədə fərq qoymamaldır müəllim. Aydın məsələdir ki, hamiya eyni tərzdə yanaşmalıdır. Yəni bunun onun müəllimliyi e, peşəsi tələb elir. Yə belə deyək ki, ola bilər kimləsə münasibəti çox yaxşı deyil, amma bunu sinifdə bürcə vermək qətiyan olmaz. Bu 1, 2 şagird ola bilər ki, müəllimdən incisin, küsüsün ona ə geyil intizamlı davransın. Yəni bu şagirddir, onun e, belə deyək də, ola bilər ki, hər hansı bir dənə baş vermiş hadisiyə görə münasibət bildirə bilər. Gənclik e, çağına görə fərqli münasibət bildirə bilər, uşaqlıq edib fərqli münasibət bildirə bilər ki, bu e, o şagirdlərdə nəzərə alınandır. Baxmayaraq ki, onların da hüquq və vəzifələri var, amma müəllim də isə qətiyan olmalıdır. Yəni müəllim bunlara çox diqqət etməlidir və hamıya bərabər təzdə yanaşmalıdır. Bu da aiddir məsələdir. Bir də ki, məsələn deyək ki, tutaq ki, ə, müəllim ə, sinifdə baxdı ki, direktorun övladıdır, zəncun övladıdır. Buna görə bu şalafəq qoyun. Bu da aiddir məsələdir ki, bərabər imkanlar pozulduğu kimi də ə, və qərəzsizlik prinsipində pozmuş olur. Və ya Ə, belə deyək hər hansı bir uşağın ə, davranışının mənfi olması ilə ona mənfi yanaşma qətiyən yol verilməzdir. 7-ci prinsip ictimai etimat prinsipidir ki, müəllim peşənəfəzliyini möhkəmləndirmək, müəllim adına şərəf və ləyaqətini uca tutmağa borcludur. Yəni müəllim etik davranış qaydalarını pozduğu halda pozuntunu tez bir zamanda aradan qaldırmalıdır. Ola, yəni müəllim iç o deməkdir ki bizdə xata olmayacaq. Elə müəllim də peşəkarlığı ilə belə qazanmır bayaq dediyim kimi. Aydın məsələdir ki müəllimdə də xəta olacaq. Ola bilər ki o tik tablanş qaydasını pozsun, amma kəskin olması da müəyyən bir haldsa, e, yanılsın və dərhal pozuntunu tez bir zamanda aradan qaldırmalıdır ki, etimad bərpa olunsun. Yəni hamı müəllimə inanır. Və beləliklə də, müəllim tədrisin fəaliyyətində kütləvi informasiya vasitələrinə də düzgün olaraq məlumat verməlidir. Yəni bizdən alına reportaş alırlar, o da bu barədə düzgün məlumat verməlidir. Bu da onun borclarından biridir. 8-ci sonuncu prinsipimiz konfidensiallıq prinsipi, gizlilik prinsipi. Aydın məsələdirsə, qanunla nəzərdə tutmuş hallar istisna olmaqla. Müəllim peşəbəcəssənin izası ilə bağlı təhsil alanlardan, valideynlərdən, həmkarlarından şəxsiyyət barədə məlumatlar bilir, aydın məsələdir. Yəni şagird haqqında məlumat əsas jurnalın sonunda var. Validənlər haqqında azdan çoxdan məlumat var. Validənlərin nömrələri müəllimdə olur və ya həmkarların nömrələri olur. Bunu heç bir kəsə bildirməməlidir. Yalnız qanunla nəzərdə tutulmuş hallar istisna olmaqla. Məsələn, kimsə ola bilər ki, bir cinayət xarakterli bir hərəkət edib, onun ə, isteyirlər ki, məsalan, nömrəsinin istilə hüququnun hadisə orqanları burada artıq vermək lazımdır məsələn və ya kimisə mükafatlandırmaq isteyirlər ki, onunla əlaqə saxlamaq isteyirlər. Bu barədə ola bilər məyyən məlumatlar versin, amma axır ki, burada çox diqqətli olmaq lazımdır ki, gizlilik prinsipi pozulmasın. Bu qədər. Yəni burada müəllim şəxsiyyəti sonra gəlir. 3-cü maddədə müəllim şəxsiyyəti necə olmalıdır? Müəllimin təhsil alanlarla davranış ə, necə davranmalıdır? Müəllim ə, digər təsir verənlərlə, kollektivlə necə davranmalıdır? Validənlərlə necə davranmalıdır? Ümumiyyə bu haqqda da var, amma ən əsas 8 dənə deməli prinspimizdir ki, etik davranış prinsipləri onlara uyğun tələblərdə bunlardır. Bu qədər, sağ olun.